Birinci Qarabağ müharibəsi zamanı itkin düşən və 31 il sonra qalıqlara tapılan daha 4 şəhidlə vida mərasimi keçirilib. Onlar doğulub boya başa çatdıqları rayonlarda dəfn olunublar. Şəhid Abuş Məhəmmədov 1992-ci ildə Qubadlıda gedən döyüşlərdə iştirak edib. 1993-cü ildə rayonun Balasoltanlı kəndində itkin düşüb. O Qubadlı rayonunda gedən döyüşlərdə itkin düşüb. O tüzdür, xəbər yox. O tüzdür, heç bir məlumat olmuyor. 31 il sonra Nəşin qalıqları Füzuli rayonu Balabəhməlli kəndindəki qəbirstanlıqdan tapılıb. Bu illər ərzində ondan bir xəbər oldu. 18 yaşında əsgər roma gedi. Orada şadır, orada stat bitir. 30 ildə heç bir xəbər bilmadı. 30 aprel 2024-cü ildə bizə xəbər verdilər ki, Füzuli rayonu Balabəhməlli kəndində Nəməli Məsəhət kimi məzarı dəfn olunub. Yəni 15 gün, 1 ay müddətində gətiriləcək xəbər verilmişdi. Ayın 30-u xəbər verdi ki, ayın 4-ü gətiriləcək. Tərtər şəhərindəki şəhidlər xiyabanında naməlum şəhid kimi dəfn edilən Osman Rəcəbovun meyitinin qalıqları Xaçmaz rayonunun Maksudkənd kəndində ailəsinə təhvil verilib. Osman Rəcəbov 1992-ci il noyabrın 17-sində Ağdərə rayonunun Qozlu kəndində itkin düşüb. Hərbi xidmətdə Özbəkistanda olub. Orada gələndən sonra dedi ki, mən dözə bilmirəm, mən gedirəm. Qarabağı azadlamaya, vətəni azadlamaya. Baxmayaraq ki, atası İqbalin bir ayaq üstə dayandı, atanın sözünə qulaq atmadı. Dedi, eyim yoxdur, sən bir ayaq üstə dayanmışsan, ancaq oradakilərə kömək lazımdır. Getdi. Əl deyir ki, yox, mən vətəni qurmalıyam, mən vətəni qurmalıyam. Çox vətənpər, çox nə bilim, hökumətin, dövlətin istəyən bir qardaşım idi, namuslu, qiriyyətli, qurban olum onu qardaşıma, namusuna, qiriyyətinə, sağ olsun vətənin qoruyan. Birinci Qarabağ müharibəsində itkin düşmüş hesab olunan Zakir Muradovun da meyitinin qalıqları Xaçmaz rayonunda ailəsinə təhvil verilib. Şəhid Yeni Sudur kənd qəbirstanlığında dəfn olunub. 92-də 7 Ağdərədə işitdik ki, şəhid olub, ondan sonra bir xəbərimiz olmadı. We'll be right back.